Salam, Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Baş nazir Novruz Məmmədov Nazirlər Kabinetinin mətbuat xidmətinin rəhbəri Akif Əlinin vəzifədən azad edilməsi barədə sərəncam imzalayıb. Baş nazir Novruz Məmmədov Nazirlər Kabinetinin mətbuat xidməti rəhbəri Akif Əlinin vəzifədən azad edilməsi barədə sərəncam imzalayıb. Akif Əli açıqlamasında məlumatı təsdiq edib. Stat: Mən öz istəyimlə işdən çıxmışam. Baş nazir Novruz Məmmədova təqaüdə göndərilməyim barədə müraciət etdim. Baş nazir müvafiq qərar verdi və işdən azad olundum. Akif Əli qeyd edib ki, artıq yaradıcılıqla məşğul olacaq. Xatırladaq ki, Akif Əli 1994-cü il oktyabrın 10-undan Azərbaycan Respublikası Nazirlər Kabinetinin mətbuat xidmətinin rəhbəri vəzifəsində işləyirdi. Hüquq müdafiəçisi Navella Cəfəroğlu gözlənilən əf fərmanı haqqında açıqlama verib. O bildirib ki, Əfqan Muxtarlı, Gözəl Bayramlı, Fuad Qəhrəmanlı və digərlərinin də əf ediləcəyinə ümid edirlər. İstərdik ki, Əfqan Muxtarlı, Gözəl Bayramlı, Fuad Qəhrəmanlı və adlarını çəkmədiyim digərləri də əff edilsin. Bu sözləri Dilarə Əliyeva adına Qadın Hüquqları Müdafiə Cəmiyyətinin sədri hüquq müdafiəçisi Navella Cəfəroğlu deyib. Novruz bayramı münasibəti ilə əff olunacağını gözləyirik. Bu dəfə siyasi məhbus hesab edilən çox insanın əffə düşəcəyini gözləyirik. Yəqin ki, əff fərmanı martın 17-sində olacaq, ancaq konkret kimlərin siyahıya düşəcəyi barədə ad deyə bilmərik. Biz siyahını vermişik, bu siyahıda 55 nəfərin əff edilməsi xahişi var. Prezident kimi istəsə, onlar da əffə düşəcək. Düşünürəm ki, əff fərmanı həbs edilən jurnalistlər, blogerlərə də şamil edilsə daha yaxşı olar. İstərdik ki, Əfqan Muxtarlı, Gözəl Bayramlı, Fuad Qəhrəmanlı və adlarını çəkmədiyim digərləri də əff edilsinlər. Siyahımızda olan 55 nəfərin hamısı sırf siyasi məhbuslardır. Ümidimiz böyükdür, amma görək nə olacaq, deyə Navella Cəfəroğlu bildirib. Qeyd edək ki, Novruz bayramı münasibəti ilə prezident tərəfindən növbəti əff fərmanının imzalanacağı gözlənilir. Hüquq müdafiəçiləri bu dəfəki əff fərmanının vicdan məhbusları kimi tanınan daha çox sayda şəxsə şamil ediləcəyini bildirir. Lisenziyası ləğv edilmiş Bank Standart Qapalı Səhmdar Cəmiyyətinin 30-a yaxın əmanətçisi martın 14-də Prezident Administrasiyasının önündə toplaşaraq etirazlarını bildiriblər. Lisenziyası ləğv edilmiş Bank Standart Qapalı Səhmdar Cəmiyyətinin 30-a yaxın əmanətçisi martın 14-də Prezident Administrasiyasının binası qarşısında toplaşıb. Şikayətçilər əmanətlərin sığortalanması fondu və Maliyyə Bazarlarının Nəzarət Palatasından şikayət ediblər, müraciətlərinə formal cavablar aldıqlarını söyləyiblər. Bank müştəriləri deyiblər ki, fond sığortalanmış pulların bir hissəsini qaytarıb, amma qalan sığortalanmamış hissə ödənilməyib. Həmin gün Royal Bank Açıq Səhmdar Cəmiyyətinin əmanətçiləri də Prezident Administrasiyası qarşısında toplaşıblar. Onlar da öz pullarını tələb ediblər. Əmanətçilər bildiriblər ki, əgər ölkə daxilində məhkəmələr vasitəsilə haqlarını bərpa edə bilməsələr, Avropa İnsan Haqları Məhkəməsinə üz tutacaqlar. Əmanətçilərin bəziləri Prezident Administrasiyasında qəbul ediliblər. Stat: Bizə dedilər ki, şikayətlərə baxılır. Əgər qərar qəbul ediləcəksə, bu bütün bağlanmış bankların müştərilərinə şamil olunacaq, deyə şikayətçilərdən biri qəbuldan sonra söyləyib. Afət Fərmanqızının mahnısını oxuduqları üçün işdən qovulan tibb işçiləri ilə bağlı Səhiyyə Nazirliyi Şəki Mərkəzi Rayon Xəstəxanasından açıqlama yayılıb. Səhiyyə Nazirliyi Şəki Mərkəzi Rayon Xəstəxanasının 5 əməkdaşının işdən çıxarılması ilə bağlı məsələyə aydınlıq gətirib. Qurumdan verilən açıqlamada bildirilib ki, onlar işdən müğənnə Afət Fərmanqızının mahnısını ifa etdiyi üçün çıxarılmayıblar. Bu hadisə Şəki Mərkəzi Rayon Xəstəxanasında baş həkimlə işçilər arasında yaşanan məsələdir. Əgər işçilər hüquqlarının pozulduğunu düşünürsə, aidiyyatı üzrə məhkəməyə müraciət edə bilərlər, deyə açıqlamada bildirilir. Şəki Mərkəzi Rayon Xəstəxanasının baş həkimi Elçin Əmirov da yayılan söz söhbətləri aydınlıq gətirib. Baş həkim açıqlamasında işçilərin ayın 6-sında öz ərizələri ilə işdən ayrıldıqlarını deyib. Onlar ayın 5-i bu videonu iş saatında cərrahi blokda çəkiblər. Video görüntüləri özünüz də izləmişsiniz. Tibb işçilərinə yaraşan hərəkət deyil. Onları heç kim təhqir etməyib, heç kim təzyiq göstərməyib. Onlar həkim deyil, 2 tibb bacısı, 3 xadimi olub. Onları otağa çağırıb məsələyə aydınlıq gətirmələrini istəmişəm. Bildirdim ki, iş saatlarında bu kimi davranışa yol vermək olmaz. Onlar da özləri ərizə yazıb işdən çıxdılar. İndi efirlərə yazırlar, hərəkətlərindən peşman oldular. Bu sadəcə məlum hadisəyə ictimai qınaqdır, deyə baş həkim bildirib. Baş həkim həmin işçilərin yenidən işə qaytarılması ehtimalının olub-olmamasına da aydınlıq gətirib. O bildirib ki, bu mümkün deyil. Ermənistanda səfərdə olan Gürcüstan prezidenti Salomon Zurabişvili Yerevanda Azərbaycan torpaqlarının işğalından danışıb.
Ermənistanda səfərdə olan Gürcüstan prezidenti Salomo Zurabişvilinin ölkə rəhbərliyi ilə müzakirə etdiyi mövzulardan biri də Dağlıq Qarabağ məsələsi olub. Salomo Zurabişvili Yerevanda başnazir Nikol Paşinyan və prezident Armen Sarkisyanla görüş zamanı onun fevralın 27-sində Bakıda səfərdə olarkən verdiyi kəskin bəyanatlar gündəmə gətirilsə də, Gürcüstan prezidenti nəinki geri addım atıb, əksinə Ermənistan tərəfinə bir sıra ittihamlar irəli sürüb. Salomo Zurabişvili Ermənistan Milli Assambleyasının sədri Ararat Mirzoyanla görüşdə bildirib ki, Ermənistan Gürcüstanın ərazi bütövlüyünü sözdə deyil, əməldə tanımalıdır. O fikirlərini aşağıdakı kimi izah edib. Stat. Sizin nümayəndə heyəti Dağlıq Qarabağa, Abxaziya və Cənubi Osetiyaya səfər edir. Bununla da səfərin təşkilatçıları hər iki münaqişənin bənzər olduğunu nümayiş etdirirlər. Biz hesab edirik ki, Ermənistan ölkəmizə qarşı xeyirxah niyyət nümayiş etdirmir. Bu saatlıq bu qədər. Axşam yenidən görüşmək ümidi ilə sağ olun, salamat qalın.